Bir müddət öncə Laçın rayon Vağazin kənd sakini, Qarabağ qazisi Namiq Süleymanovun ağzını tikərək etiraz etdiyi görüntüləri efirimizdə yayımlamışdıq. İlham Əliyev tərəfindən 5 medalla tərtif olunub. Bu şəxs ağzını dikib, bunun ağzını dikməyinə səbəb evsizliyi, işsizliyi, yəni ailəsinin uşağının qarşısında xəcalət olmasıdır. Kənd sakinlərinin iddiasına görə məhz həmin görüntülər yayımlandıqdan sonra videonu çəkərək ictimailəşdirən, sözü gedən kənd sakini Bəxtiyar Mürsəlzadə həbs edilib. Bəxtiyar həbs edilməmişdən öncə son dəfə qeydə alaraq kanalımıza göndərdiyi videosunda Qarabağ qazisinin problemlərini işıqlandırdığı üçün təqib və təhqirlərə məruz qaldığını, evinə polis baskını olduğunu, yaşadığı mənzildən çıxa bilmədiyini bildirir. Şikayətçi Laçın rayon hüquq mühafizə orqanları və icra hakimiyyəti barədə şikayətini dilə gətirərək ölkəni tərk etmək istədiyini, buna görə də müddətsiz aclıq aksiyası keçirdiyini qeyd edir. Həmin görüntüləri sizə təqdim edirik. Mən Mürsəlzadə Bəxtiyar Ələqoğlu, Laçın Vağazin kənd sakiniyəm. Mən Laçın rayon icra hakimiyyəti tərəfindən haqları, hüquqları pozulmuş vətən müharibəsi iştirakçılarının, təhqir olunmuş vətən müharibəsi iştirakçılarının, qazilərinin problemlərin işıqlandırdığıma görə mənim artıq rayonda günüm qaradır. Mən evimdən çölə çıxa bilmirəm. Mən gündə prokuror bir sifariş göndərir, səni tutduracam, səni basacam içəri. Rəisin polisləri qapımı basır. Yəni, mən artıq bu hüquqsuz dövlətdə yaşaya bilmirəm. Mənə xahiş edirəm. Mənə çıxarış verin, mən bu ölkəni tərk edirəm. Mən də bugündən ağzımı dikərək ölümümə, şəxsən ölümümə aclıq aksiyası keçirirəm. Mənim ölümümə aclıq aksiyası, yəni mən ölsəm də buna birbaşa səbəbkar rayon polis rəisi Adil Əsədov, rayon prokurorudur və onların və aqil nəzərlidir. Həmçinin də aqil nəzərlinin, yəni bu işlər rayon prokuroru öz başına deyil, rayon polis rəisi öz başına deyil, hamısı aqil nəzərlinin sifarişi ilə mən gündə hədəliyirlər, mən hədə qorxu gəlirlər, mən həbs edəcəkləri ilə qorxusurlar. Mən də Azərbaycanın qeyrətli oğullarından, qeyrətli qızlarından xahiş edirəm. Bu məsələni paylaşın, ictimailəşdirin. Mənim həyatım üçün çox ciddi təhlükələr var. Mənim azadlığım üçün, yəni konstitusion azadlıqlarıma ciddi təhdidlər, təhlükələr var. Yəni buna görə də mən bugündən ağzımı dikərək etiraz aksiyası keçirirəm. Yəni buradan da rayon icra başçısı Aqil Nəzərliyə çatdırıram. Onun sifarişini yerinə yetirən polis rəisi Adil Əsədova, rayon prokuroruna, Laçın rayon prokuroruna buradan deyirəm ki, yəni mənim üstümə axsaqqal, qarasaqqal göndərməyin. Mən ölümümə aclıq aksiyası keçirirəm. Ya mənə çıxarış verin, bu ölkəni tərk eləyirəm. Da artıq bu hüquqsuzluqdan yaşaya bilmirəm. Sanki bu Azərbaycanın Laçının, yəni Laçın rayon icra hakimiyyətinin Azərbaycanın qanunlarından, Laçın rayon prokurorunun Azərbaycan qanunlarından xəbəri yoxdur. Yəni bu qədər asanlıqla mən gündə bir sifariş göndər ki, səni tutduracam, səni şərrətdirəcəm, səni həbs elətdirəcəm. Artıq mən bir vətəndaş olaraq hüquqsuz bir ölkədə yaşadığıma tam əmin oldum. Buna görə də mən bu ölkəni tərk edirəm. Mən çıxarış verim, mən bu ölkəni tərk edirəm. Ya da ki, mən ac öləcəm bu ölkədə, yəni öləcəm, intihar eləyəcəm, konkret özümü öldürəcəm, başqa yolum yoxdur. Mən neyinə məliyəm? Mən vətən müharibəsinin iştirakçıları, Azərbaycanın qeyrətli oğlanın problemlərini ictimailəşdirmişəm də.